bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Heyden El Rızaoğlu Ali 1923 Mayın 10'unda Azerbaycan'ın Naxçıvan şehrinde anadan olur. Hayatının bütün hissesini, vətəninə, torpağına, halkına həsretmiş bu öndərimiz Heydər Əliyev her zaman Azerbaycanlı olmasıyla fəxr edib öyünmüşdü. İstər Azerbaycan'a rəhbərlik etdiyi illər ərzində, istərsə SSR adlanan bir imperiyada fəxri kürsülərdə əyləşdiyi, fəaliyyət göstərdiyi zamanlarda belə onu Azerbaycan məhəbbəti, Azerbaycançılıq hissləri bir anda belə tərk etməmişdi. Bəli, adı müasir tariximizə qızıl hərflərlə yazılan Heydər Əliyevi ancaq yeri göyü işığa qərq edən, qaranlıqları aydınlaşdıran günəşlə bir qartal məscəni uca göylərə yüksələn zirvə ilə müqayisə etmək mümkündür. Heydər Əliyev yaşadığı dövr ərzində azadlığını, rahatlığını, dincliyini heç bir naz nemətə, sərbətə satmamış və dəyişməmişdir. O, istəyirdi ki, bütün insanlar yeni həyatın havasını duya bilsin. Prezident olduğu gündən xalqın xoşbəxtliyi üçün yorulmadan çalışırdı. O, gələcəyə ümidlə, inamla baxır, millətin gələcəyə olan gənc nəslə inanırdı. Onlardan çox şey gözləyirdi. Ona görə də gənclərin yaxşı təhsil almalarına, biz şagirdlərin pulsuz dərsliklərlə təmin olunmalarına həmişə öz qayğısını əsirgəməmişdi. Sadalamaqla qurtarmayan dəyərli əməlləri ilə tanınan bu böyük şəxsiyyət Azərbaycan torpağının parlaq ulduzu idi.